Herkese salam dostlar, yenə bir video ilə qarşınızdayım. Dostlar, uzun zamandır ev videoları çəkmirdim. Yəni, evdə video çəkmirdim, ancaq çöldə çəkirdim. Yadınızdadır, Süpam Ənvər video çəkmişdi, PlayStation-a etmişdi. Şenəgə və bir yanı Şəhram Nərman günü vlog bir çəkmişdim. Ənvərin kanalında da maşında 24 saat çəkmişdim. Hə, beləcə uzun vaxtı 3 gün öncə paylaşmışam videonu və evdə video çəkmirdim. Dostlar, opşum uzun sözün qızası bizim ekipa hamı tanıyır da. Yəni, Yusifi, ondan sonra obursu Yusifi, Tofiki, Ənvəri, Süpanı, hamı tanıyır da dostlar. Və bugün mən Ənvərinə iddiaya girdim. Ağev Yusifi tanıyırsınız, futbolçudur və onu dedi ki, Ənvər 10 min dəfə de. Mən də dedim Ənvər 10 min dəfə deyəcəm və bunun sizlərlə videosunu çəkirəm dostlar. Hə, bu arada dostlar, İbrahimin, Yusifin və Qamil Tofiqin kanalına abunə olub like atın. Ənvərin də kanalına abunə olub like atın. Mənim də, təbii ki. Nəysə, dostlar, keçək videomuza. 10 min dəfə Ağev Yusif deyəcəm. Başlayaq. 1, 2, 3. Elə yox, dostlar, hə. Zərfə deyəm. Ağev Yusif. Ağev Yusif. Dostlar, o qədər 24 dəfə dedim, dilim damağım vurdu. Və dostlar, 24 dəfə dedim, dilim damağım vurdu, su içdim. Nəsə keçirir. Ağev Yusif. Dostlar, 55 dəfə dedim. 55 dəfə dedim. Davam. Ağev Yusif.
Yusif. Ağayev, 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 Yusif. Dostlar, 100 dəfə dedim. Və dostlar, vaxtdan çox keçdi. Mən arada da yoruldum, amma yenə də dedim. 130 dəfə oldu ya dostlar. Ay, köşəm belə şey eləməzdim. Amma yox, dalım gətirəcəm. 131 dedi. Ağayev, Yusif. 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 Dostlar, 270 dəfə dedim Ağayev, Yusif. Və davam edirəm. Ağayev, Yusif. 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 300 dəfə. Getdi. Ağayev, Yusif. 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 Ağayev, Yusif.
دوستان مهم اخیرم اخیف یوسیف اخیف یوسیف اخیف یوسیف اخیف یوسیف و دوستان تامو تامو 5000 دفعه اخیف یوسیف دیدی و اینجای 5000 دفعه داخل دیدم اخیف یوسیف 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 اخیف 8000 اخیف یوسیف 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 اخیف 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 یوسیف اخیف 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 یوسیف سون می گتی اخیف یوسیف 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 اخیف اخیف یوسیف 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 سه چیز می 892 اخیف یوسیف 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 9998 اخیف یوسیف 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 و دوستان تامو تامونا 10000 دفع اخیف یوسیف دیدم 10000 dəfə. Videoya abunə olub, like atmağı unutmayın. Sağ olun.